Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Müdafiə Nazirliyində yeni kadr təyinatları olub. Prezident İlham Əliyev Azərbaycan Respublikası Müdafiə Nazirliyinin bir sıra hərbi qulluqçularının ali zabit heyəti vəzifələrinə təyin edilməsi haqqında sərəncam imzalayıb. Sərəncama əsasən Müdafiə Nazirliyinin bəzi hərbi qulluqçuları göstərilən ali zabit heyəti vəzifələrinə təyin ediliblər. General leytenant Osmanov Nizam Ramazanoğlu, baş qərargah rəisinin müavini, döyüş hazırlığı və hərbi təhsil baş idarəsinin rəisi vəzifəsindən azad edilərək Müdafiə Nazirinin müavini, maddi texniki təminat baş idarəsinin rəisi təyin edilib. General-mayor Əfəndiyev Ənvər Zəkəriyoğlu, döyüş hazırlığı və hərbi təhsil baş idarəsinin döyüş hazırlığı idarəsinin rəisi vəzifəsindən azad edilərək Müdafiə Nazirinin müavini, quru qoşunları komandanı təyin edilib. General-mayor Əliyev Azər Əlioğlu, hərbi akademiya rəisinin tədrisi üzrə müavini vəzifəsindən azad edilərək əməliyyat baş idarəsinin rəisi vəzifəsinə təyin edilib və general-mayor Seydov Kənan Əlhüseynoğlu, xüsusi təyinatlar qüvvəsinin komandanının birinci müavini, qərargah rəisi vəzifəsindən azad edilərək 5-ci ordu korpusunun komandiri vəzifəsinə təyin edilib. Azərbaycan ordusunun hərbi qulluqçusu şəhid olub. 23 iyul saat 16:00 radələrində Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basarkeçər rayonu ərazisindəki mövqeylərindən Azərbaycan ordusunun Ermənistan-Azərbaycan dövlət sərhədinin Kəlbəcər rayonu sahəsindəki mövqeylərini atəşə tutub. Qarşı tərəfdən açılan snayper atəşi nəticəsində hərbi qulluqçumuz Gizir Yaqublu Fərman Telmanoğlu şəhid olub. Müdafiə Nazirliyinin rəhbərliyi şəhidin yaxınlarına dərin hüzünlə başsağlığı verir. Hazırda qeyd olunan istiqamətdə yerləşən Azərbaycan ordusunun bölmələri tərəfindən cavab tədbirləri həyata keçirilir. Ermənistan tərəfi bu kimi təxribat yolu ilə qəsdən iki ölkənin dövlət sərhəddində vəziyyəti gərginləşdirmək məqsədi güdür. Baş vermiş təxribata görə bütün məsuliyyət tam şəkildə Ermənistanın üzərinə düşür. Azad edilmiş ərazilərdə polis əməkdaşları tərəfindən silah sursatların aşkar edilməsi məqsədi ilə profilaktiki tədbirlər davam etdirilir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, Füzuli rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilmiş tədbirlər zamanı cari ilin iyul ayı ərzində rayonun işğaldan azad edilmiş ərazilərindəki tərk edilmiş hərbi mövqelərdən 7 ədəd avtomat, 1 ədəd pulemyot, 1 ədəd fagot qurğusu, 35 ədəd müxtəlif növ qumbara, 30 ədəd müxtəlif növ mərmi və 4850 ədəd müxtəlif çaplı güllələr və digər döyüş sursatları aşkar edilərək aidiyyatı üzrə təhvil verilib. Bu əməliyyatlarda Mina Təmizləmə Agentliyinin əməkdaşları da yaxından iştirak edib. Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyəti Şuşa istiqamətində dəmir yolu xəttinin çəkilməsi ilə bağlı layihələndirmə işləri aparır. Bunu jurnalistlərə açıqlamasında qurumun sədri Cavid Qurbanov deyib. Onun sözlərinə görə layihələndirmə işlərini Türkiyə şirkəti həyata keçirir. Orada tunellər çoxdur, həmçinin dağlıq ərazidir. Azərbaycan prezidenti Şuşanı mədəniyyət paytaxtı elan edib. Ona görə də ora elektrik qatarının tikintisi vacib olacaq deyə Cavid Qurbanov qeyd edib. Toğanalı Kəlbəcər İsti Su Avtomobil Yolunun geniş miqyaslı tikintisinə başlanılıb. Azərbaycan Respublikası Prezidenti Ali Baş Komandan İlham Əliyevin tapşırığına əsasən Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən Ermənistan Silahlı Qüvvələrinin işğalından azad edilmiş ərazilərdə yol infrastrukturunun yenidən qurulması istiqamətində geniş miqyaslı tikinti işləri həyata keçirilir. İşğaldan azad edilmiş ərazilərdə icra olunan yol infrastrukturu layihələrindən biri Toğanalı Kəlbəcər İsti Su Avtomobil Yoludur. Artıq yolda geniş miqyaslı tikinti işlərinə başlanılıb. Göygöl və Kəlbəcər rayonlarını birləşdirən avtomobil yolunun layihə uzunluğu 80,7 km təşkil edir. Dövlət başçısının tapşırığına əsasən avtomobil yolu Qarabağın inkişaf planı nəzərə alınmaqla 2-4 hərəkət zolaqlı olmaqla 1 və 2-ci texniki dərəcəyə uyğun inşa edilir. Layihənin keçdiyi ərazinin sərt dağlıq və qayalıq relyefinin olmasını nəzərə alaraq yolun əsas hissəsinin 2-ci texniki dərəcəyə uyğun, yəni hərəkət hissəsinin 2 zolaqdan, yoxuşlarda isə əlavə zolaq verilməklə tikintisi nəzərdə tutulub. Tunel və körpü olan hissələrdə 1-ci texniki dərəcəyə uyğun 4 hərəkət zolağının inşası planlaşdırılır. Toğanalı Kəlbəcər İsti Su Avtomobil Yolunun tikinti layihəsi Göygöl rayonunun Toğanalı kəndindən keçməklə inşa edilir.
Müşavirədə narkotik vasitələrin, psixotrop maddələrin və prekursorların qanunsuz dövriyəsi ilə bağlı müvafiq normativ aktların, həmçinin digər sahələr üzrə qanunvericiliyin təkmilləşdirilməsinə dair layihələrin hazırlanmaqla aidiyyatı üzrə təqdim edildiyi bildirilib. Bu barədə Baş Prokurorluqda keçirilən əməliyyat müşavirəsində bildirilib. Eyni zamanda sintetik və təbii mənşəli narkotik vasitələrin, psixotrop maddələrin və onların prekursorlarının xüsusilə gənclər arasında istehlakının təbliğ edilməsi hallarının qarşısının alınması istiqamətində marifləndirmə işlərinin genişləndirilməsi və digər zəruri tədbirlərin həyata keçirilməsi məqsədilə digər dövlət qurumları və hüquq mühafizə orqanları ilə birgə işçi qrupunun yaradılması qərarı alınıb. Bərdədə 18 yaşlı qız ailəsi tərəfindən fiziki zorakılığa məruz qalıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, Bərdə rayonunda yetkinlik yaşına çatmayan vətəndaşın fiziki zorakılığa və istismara məruz qalması barədə rayon polis şöbəsinə məlumat daxil olub. Məlumatla əlaqədar rayon polis şöbəsinin istintaq əməliyyat qrupu hadisə yerində olub. İlkin araşdırmalar zamanı müəyyən edilib ki, anası Şəlalə İsmayılova və onun tanışı Ruslan Rızayevlə birgə yaşadığı evdə yetkinlik yaşına çatmayan qızı tərbiyə Əndirmək məqsədilə sanitar qovşaqda ayağını zəncirlə dəmir boruya bağlayıblar. Hadisə yerinə gələn polis əməkdaşları ayağında zəncirlə boruya bağlanan qızı və adı çəkilən şəxsləri polis şöbəsinə aparıb. Faktla bağlı araşdırma aparılır. Araşdırmaların nəticəsindən asılı olaraq məsələyə hüquqi qiymət veriləcək. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentindən verilən məlumata görə, Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı əsasən yağmursuz keçəcəyi gözlənilir. Ara bir güclənən şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 22-25, gündüz 29-32 dərəcə isti, Bakıda gecə 23-25, gündüz 30-32 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan aşağı 752 mm civə sütunundan 758 mm civə sütununa yüksələcək. Nisbi rütubət gecə 60-70, gündüz 40-45% olacaq. Abşeron çimərliklərində gözlənilən hava şəraitinə gəlincə, ara bir güclənən şimal-qərb küləyi əsəcək. Dəniz suyunun temperaturu şimal çimərliklərində 25-26, cənub çimərliklərində 26-27 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə şimşək çaxacağı, ara bir yağış yağacağı gözlənilir. Əsasən, şimal və qərb rayonlarında intensiv olacağı və dolu düşəcəyi ehtimalı var. Qərb küləyi ayrı-ayrı yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 21-26, gündüz 31-36 dərəcə isti, dağlarda gecə 12-17, gündüz 20-25 dərəcə isti olacaq. Bax belə, bu günlük və bu saatlik bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.